Salam dostlar, her birinizi 12 Kal YouTube kanalında hoş gördük. Aynen tebrik aparzalar kim oldu biraz. Salam dostlar, 12 Kal YouTube kanalında sizleri hoş gördük. Mən Hüseyin, bugün Uşaq Avroviziya 2022'de iştirak edəcək Malta təmsilcisi Gaia Gambuza'nın mahnısına reaksiya videosu çəkəcəm. Mahnını dinləməmişəm və heç bir fikrim yoxdur. Birlikte dinleyeceğim ve çalışacağım ki size öz fikirlerimi sərli şekilde çatdırabilirim. Kısaca danışmak istedim ki, Malta'nın Uşaq Avroviziyada uğurlu ölkədir ve səbəbimsə 2 yoxsa 3 qalibiyyətlər olmalıdır. Yani uğurlu ölkədir ümumilikdə. Gəlin o kadar vaxt keçirtmədən başlayaq. Ama ilk olarak bir YouTube kanalımıza abunə olmağı ve videomuzu beğenmeyi unutmayın. İndi keçək. Bu iki logo pis deyil. Aha, başladı. Belə şəhər, kimsə televizora baxır falan. Mahnı başlasaydı. Aha, başladı. Ayda bu neon kliplerdeki moddan düşmür de. Belə ya mahnı başlamır, bir dəqiqə keçib mahnı da başlamır. Alt biti pis deyil. Klipdə nə baş verir başa düşmürəm, amma belə pis deyil mahnı. Yəni hələ başlanğıcdır. Qız belə şeydi. Belə çox özündən razıdır, belə elə bir uşaq deyildi. O da alt bit şey diye bu köhnə 1980'lardı falan, o da 80 deyildi. Vay da bu da soyuqdur. Yani ümumilikdə klipdə heç nə başa düşmədim. Yani kim nəsə başa düşdüsə yazar videonun altına. Işıq yanır, sönür, biri televizora baxır, biri oynayır. Mahnı Uşaq Avroviziyası səviyyəsindədir də, yani. Sadəcə məni sıxan bu neon kliplərdir. Aha, nəsə harası gəlirlər. Hə, başa düşdüm. Orada işıq problemi var. Onca bunların evlərdə işıqlar yanıb sönür. Bir də mahnada söz yoxdur da, yəni. Mahna ancaq Diamond in the Sky, sən bunu deyir ancaq. Belə də. İndi video bitsin deyəcəm tam olaraq fikirlərimi. Okay, thanks for watching. Təşəkkürlər. Belə deyim də. Yəni mahnı pis deyil. Uşaq Avroviziya səviyyəsində mahnıdır. Yəni məsələn Uşaq Avroviziyasında məsələn elə mahnılar olur ki, onlar Avroviziyada da bəzən uğur qazana bilər hətta, mən fikirləşirəm. Bu ağzım qurdu demək için. Burada kimsə buna ac baxırsa falan, yəni mən üzrlü sayın.
Ümumilikdə yəni dediyim kimi Uşaq Avroviziya səviyyəsində bir mahnıdır. Klipi bəyənmədim. Ümumiyyətlə bu neon kliplərin moddan düşməyini gözləyirəm. Nə vaxt olacaq bilmirəm. Malta əslində keçən ildə o qədər yaxşı bir mahnı göndərmişdi. Keçən il nisbətən daha yaxşıdır. Keçən il o özün Rain Man oxşayan oğlan rap deyirdi bütün gün belə-belə. Heç mənə xoşum gəlmirdi o mahnıdan. Bu indi yenə bir tərəf biraz nisbətən ona yaxşıdır. Amma yəni yenə də Uşaq Avroviziya səviyyəsində. Yəni Uşaq Avroviziya səviyyəsində deyəndə fanlar biraz şey olmasında pis olmasınlar və yaxud da ki qıcıq olmasın. Yəni Avroviziya ilə Uşaq Avroviziyası mahnıları arasında həmişə bir səviyyə fərqi olur da. Mən yəni onu nəzərdə tutub deməyə çalışıram. Belə yəni təbii ki mənim də dinlədiyim Uşaq Avroviziya mahnıları olur. Yəni sözü uzatmayayım. Yəni belə çox da bəyənmədim. Amma təbii ki yəni bəyənənlər də təbii ki ola bilər. Belə. Bizi izlədiyiniz üçün təşəkkür edirik. Videonu like etməyi, videonun aşağısında comment buraxmağı unutmayın. Buraxmağı özdür. Videonun aşağısında comment yazmağı da unutmayın. Yeni videolarda görüşənə dək sağ olun.